Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Nikol Paşinyan bu gün Tavuş vilayətinə səfər edəcək. Axar az xəbər verir ki, bu məlumatı harapartik nəşri yayıb. Vurğulanıb ki, səfərin məqsədi yaxın gələcəkdə bəlli olacaq. Paşinyan son mətbuat konfransında demarkasiya və delimitasiyaya dörd ərazinin Azərbaycanə verilməsi ilə Tavuş bölgəsindən başlayacağını istisna etməyib, həmçinin sakinlərlə bu mövzuda danışacağını bəyan edib. Yeri gelmişken deputatlar da paşiyanın seferi hakkında danışırlar.